Takipçilerine canlı bir video başlattığını söylüyoruz. Yorum. Daha fazla. Ses yorum. Takipçilerine canlı bir video başlattığını söylüyoruz. Selam hürmetli İdman'da Instagram ve İdman'da 104 FM YouTube kanalının izleyicileri, 20 aprel tarihi her birinizi salamlayıram. Yeni həftə, bazar ertesi həftənin ilk iş günü və hamıya uğurlar. Bu dəqiqələrdə verilən məlumatlara görə Azərbaycanda koronavirusa daha 38 yoluxma faktı təsdiqlənib, 79 nəfər isə sağalıb əziz dostlar. İdmanda Instagram səhifəsi və İdmanda 104 FM YouTube kanalı vasitəsilə canlı yayımız davam edir və həm YouTube həm Instagrama yaza bilərsiniz. Mülayim, yaz havası, quşların səsi və canlı yayımız davam edir. Daha fazla yorum. Ey sallama, ey salla. Aydan Mehmetova, bekle. Daha fazla. Aydan, ey sallama yorum. Aydan Mehmetova bizi salamlayır. Biz de Aydan Mehmetova'nı salamlayırıq. Bugün Azərbaycan kinosunun teatrının incilərindən olan çox gözəl aktrisamız Nəsibə Zeynalovanın anadan olduğu gündür. Ruhu şad olsun, məkanı cənnət olsun. Oynadığı rollar həqiqətən də alqışa layiq, təqdirə layiqdir. Çox böyük bir aktrisa olub, çox böyük bir insan, gözəl insan olub, ən xoş sözlərə layiq. Bugün dünyasının dəyişməyinə baxmayaraq onun Azərbaycan kinosuna, Azərbaycan teatrına misilsiz xidmətləri dünyasını dəyişsə də biz onun rollarını izləyirik və şad oluruq. Maraqlısı da burasından ki, Nəsibə Zeynalov elə teatr günündə, 10 mart tarixində dünyasını dəyişib, Allah rəhmət eləsin. Daha fazla yorum. Ey sallama, Aydan Mehmetova, yal çizgi katıldı. Ekologiya və Təbii Sərbətlər Nazirliyinin, Milli Hidrometeorologiya Departamentinin, Hidrometeorologiya Proqnozlar Bürosu havanın kəskin dəyişəcəyi ilə bağlı xəbərdarlıq edib. Belə ki, 21 apreldən 25 aprelə kimi hava kəskin dəyişəcək, temperatur 4-7 dərəcə aşağı düşəcək. Gəlin öncə paytaxt Bakıdan başlayaq. Və aprel 21-dən 23-nə kimi şimal qərb küləyi əsəcək, arabə güclənəcək, küləyin sürəti saniyədə 23-25 metrə qədər çatması gözlənilir. Bölgələrimizdə də güclü şimal qərb küləyi gözlənilir. Fasilələr yağış yağacaq, bəzi yerdə yağış intensiv olması gözlənilir. Dolu düşəcək ehtimalı var. Dağlı və dağda yerlərdə isə qar yağacaq, əziz dostlar. Güclü şimal qərb küləyi 23 aprelə kimi, yağıntılı havalar isə bölgələrimizdə 25 aprelə kimi müşahidə olunacaq. Hər halda apreldir, havalar gəhəl olur gəh belə. Məsəl üçün çox gözəl hava var idi, amma mayda yavaş-yavaş havalar öz yaz təravətini göstərir. Daha fazla yorum. Ey sallama, ey sallama. Aydan Mehmetova, al çizgi. Ey sallama yorum. Seçenekleri düzenli kullanılabilir. İdmanda Instagram ve İdmanda 104 FM YouTube kanalı vasitəsilə canlı yayımız davam edib. Bir daha vurğulayıram, Azərbaycanda yeni 38 koronaya yoluxma faktı təsdiqlənib və onların 79-u sağaldı, əziz dostlar. Daha fazla yorum. Ey sallama, ey sallama. Aydan Mehmetova, al çizgi, al çizgi katıldı. İdmanda proqramı isə yaxın günlərdə olacaq, yayıma başlayacaq inşallah. Allah deyən olsun, bir sən olmasın. Planlayırıq ayın sonuna doğru yayımımız olsun. Sonuncu dəfə efirimiz martın 19-unda olub. Daha fazla. Daha fazla. Ön kapı. Can. Bitir. Can. Bitir. Takip. Bek. Aydan. Esan. Yorum. Seçenekleri düzenli kullanılabilir. Hürmetli Instagram ve YouTube izleyicileri. Karantin biliriz ki mayın 4'ün Ekim Azerbaycan'da uzadılıb. Ve son haberimi de size ötürüm. Qafqaz Müslümanlar İdarəsi Ramazan ayının gəlişinə bağlı fətva verir. Fətvada bildirilir ki, Azərbaycanda niyyət axşamı aprelin 24-dən 25-nə keçən gecədir. Və Azərbaycanda Ramazan ayının ilk günü, əziz dostlar, aprelin 25-dədir. Azərbaycanda Qədir gecələri mayın 12-si, 14-də, 16-si, 18-i, 20-si tarixlərində olacaq. Ramazan bayramının ilk günü isə Azərbaycanda mayın 24-də olması gözlənilir.
Ey sallama ey salla. Aydan Mehmet. Ey yorum. Seçenekleri düzenli Ramazan kullanılabilir. gelişiyle huzur, salamatlık, firavanlık, sağlık dolu getirsin bu korona belaları, problemler, sıkıntılar ile Ramazan'ın gelişiyle inşallah ki bitsin aziz dostlar. Ramazan gelir, hoş gelir. Şehir Ramazan hamıya hayırlı ve uğurlu olsun. Ey sallama, ey manal çiz, ey sallama, ey Elman salla. salam. Ey manal çizgi 203.110, ey sallama, Aydan Mehmet Oval, ey manal çizgi 203.110, ey sallıyorum. Ve biz düzenli araba kullanılabilir. vuram Azerbaycan'da Ramazan'ın ilk günü 25 April, niyet akşam 24 April'den 25 April'e geçen gece Kadir geceleri 12, 14, 16, 18, 20 May Ramazan bayramı ilk günü 24 May'da bu Kafkas Müslümanları İdaresi'nin açıkladığı cedvelde vurgulanır aziz dostlar. Ramazan bayramı 24 May'da olacak, Ramazan'ın gelişi bu sağlık dolu, huzur dolu, ruzu bereket dolu, İman dolu, ahlak dolu olsun. Ey sallama ey, ey manal çık, ey sallıyorum. Da, bay, da, ey, ön, can, bir. Ve bugün 20 April tarihiydi, bir daha vurulur ama bugün Nesibe Zeynalova'nın doğum günüydü. Mekanı cennet olsun, çok büyük bir aktrisamız olup. Ve sabahın havasını size çattırdım. Ramazan bayramıyla bağlı size, Ramazan ayına bağlı size malumat getirdim. Canlı. Daha bakıyorum. Elman alt çizgi 203.111 salam. Mutbil. Ey sallama. Elman alt çizgi. Elman alt çizgi 203.111 salam. Mutbiz milli çempiyonat. Elman alt çizgi. Elman alt çizgi 203.111 salam. Mutbiz milli çempiyonat. Elman alt çizgi 203.111 ne bak sporu olacak. Yorum. Elmandan sual geldi. Futbolcu milli çempiyon ne bak sporu olacak. Bu arada Peşkar Futbol Ligası'ndan da bir açıklama gelmişti. Bilirsiniz ki AFFA aşağı yaş gruplarının onları bilirsiniz ki mayın 4'üne kimi təxirə salıb. Hər halda PFL'dən konkret bir açıqlama tarix verilməsə də amma ki çempionatların mayın 9'una kimi olmayacağı deyikdir. Niyə görə mayın 9'u dedim mən? Karantin rejimi mayın 4'ü qutarır. Adətən çempionatlar şəbə bazar olduğuna görə növbəti şənbə bazarı mayın 9-u onunla təsadüf edir. Hər halda mayın 9-unda çempionatlar tez başlamayacaq. Bu 100%-dir. Və milli komandanın baş məşqçi postu da hələ də boş qalıb. Daha fazla. Siyavaş alt çizgi SFZ. Ey sallama. Siyavuş, xoş gəldiniz. Ey sallama. Siyavaş alt çizgi SFZ katıldı. Elman alt çizgi 203.111. Nevat Sırpı olacaq. Hər halda bir çox idmançılar, bir çox müğənnilər, bir çox insanlar evdə qalış varına əməl etməklə yanaşı imkanlı şəxslər, imkansız şəxslərə ərzaq sovqatları paylayır və təbii ki imkanlı şəxslərində imkansız şəxslərə dəstək olmağı vacibdir əziz dostlar. Təqayüd, muavinat və sosial yardımlar əziz dostlar bugündən etibarən verilir və bugün Səbail rayonu başda olmalı bir çox rayonlarda ödənişlər gerçəkləşdirilib. Buna Əmək və Hansı Samda Nazirliyidir. Mətbuat xidməti verir və sabahda Nizami Nərmanov Suraxanı rayonlarında da bu ödənişlər gerçəkləşəcək. Elman alt çizgi 203.111 salam. Elman siyah, ey salam. Siyah baş alt çizgi SFZ, ey salama. Yorum. Sitta, bay, da, fey, ön, can, bitir. İdmanda Instagram sayfası və İdmanda 104 FM YouTube kanalı vasitəsilə canlı yayımızı izləyirsiniz və Türkiyə çempionatı var dedim, məlumat verim. Mayın 15-indən tez olmamaq şərti ilə mayın 15-ində klubların bir arada toplanıb məşqlərə başlayacağı vurgulanır və Türkiyə çempionatının iyunun 5-i və yaxud da iyunun 12-sində bərpa olacağı gözlənilir. Çünki Türkiyə çempionatında isə sonlu dəfə 15 Mart tarixində 26-cı turun görüşləri keçirilib 27, 28, 29, 30, 31, 32, 33, 34 yəni 4 turnuvaları, 8 turnuvaları qalıb və bu turnuvalarda təbii ki, iyun ayında keçiriləcək. Avqustun 29-u tarixində Pilar Ligasının finalı, avqustun 26-sında isə
Avro Liqanın finalı başlayacaq. Çempionlar Liqasının 2020-2021 mövsümü isə, əziz dostlar, bəli, düz eşitdiniz. Mövsümü isə 20 oktyabr tarixində başlanacağı gözlənir. Bu UEFA-dan gələn açıqlamadır. Çempionlar Liqası və Avro Liqanın mərhələ və playoff oyunları isə 2020-2021 mövsümü üçün iyul-sentyabr aylarında keçiriləcək. Daha yorum. İmadil alt çizgi 91. Flop değerler düzdüm. İmadil alt çizgi. İmadil alt. Es sallama. İmadil. Siyavaş alt çizgi. SFZ. Es sallama. İmadil. Es sallama. Es salla. İmadil alt çizgi 91. Salam. İmadil alt çizgi 91. Şamaksi'den salam. İmadil alt çizgi 91. Flop değerler düzdüm. Yorum. İmadil alt çizgi 91. Flop değerler düzdüm. Şamaxıya bizden de salam. Son mesajımızı anlamadım. Ne düzdü ona okuyabilmedim. Tam. İmadil alt çizgi 91. Flop değerler düzdüm. İdmanda Instagram ve İdmanda 104 FM YouTube kanalı vasıtasıyla canlı yayımımız devam edir. İdmanda 104 FM YouTube kanalına abone olup tüm işlerimizi ve yayınlarımızı oradan da izleyebilirsiniz aziz dostlar. Ve Meksika çempionatında karşıdaki 5 il ərzində nə çempionatdan klublar aşağı divizyona yükseləcək, nə də aşağı divizyondan yuxarı dəstəyə klublar çıxmayacaq əziz dostlar. Bu Meksika Futbol Federasiyasından verilən açıqlamada, ən son açıqlamada bunu da mən sizə ötürdüm. Onlar da Azərbaycan sayarlı tendensiya edirlər. İmadil alt çizgi 91 klub deyirlər düzdür. Yorum. Seçenek İmadil alt çizgi 91 Şamaksi'dan salam. İmadil alt çizgi 91 klub deyirlər düzdür. Şamaxı da indi hava görəsən necədir? Burada yavaş yavaş hidrometeorologlar deyib bax hava dəyişəcək. Burada da yavaş yavaş çox da soyuq olmasa da yavaş yavaş havanın dəyişməsi ilə bağlı müşahidəmizi aparırıq. İmadil alt çizgi 91 Türkiyədə futbol klub deyirlər. Yorum. İmadil alt çizgi 91 Türkiyədə futbol klub deyirlər. Yorum. İmadil alt çizgi yorum. İmadil alt çizgi 91 Türkiyədə futbol klub deyirlər. İmadil alt çizgi 91 klop değiller düzdü. İmadil alt çizgi 91 Türkiye'de futbol klop değiller. Yorum. Da. Bay. Da. Fes. Ön. Can. Bir. Türkiye'de playoff maçları yok. Playoff maçları olmayacak ve bayağı da ben vurguladım. Siz canlı da yok idi. 8 tur kalıp ki 8 turun oyunlarda Mayın 15'te klublar, futbolcular təlim məşq toplantısına çıkacaklar. İyunun 5'i ve 12'si aralığında ise karşıdaki 8 turun oyunlar geçirilecek. Playoff maçları dayandırılma söhbəti olmayacak. Canlı, Türkiye için ben... Ön kameraya geç. Ve daha yorum. İmadil alt çizgi 91, Eladi Hava. Eladı hava, əhvalımız da əla olsun. İmadil alt çizgi 91, süper. İmadil alt çizgi 91, Türkiye'de futbol klub deyirlər. İmadil alt çizgi 91, Eladı hava. Yorum. İdmanda Instagram sayfası ve İdmanda 104 FM YouTube kanalı vasitəsilə canlı yayımımız devam edərkən efirimiz ayın sonlarına doğru olacaq. Bir aydan çoxdur ki proqramımız yayımlanmır. Koronavirusla bağlı. Daha fazla. İmadil alt çizgi 91 Eladi Hava. Yorum. Da. Bay. Da. Fe. Ön. Can. Bir. Bu vacib məlumat olduğuna görə bunu bir daha da size ötürüyüm. Qafqaz Müsəlmanları İdarəsi Narmazan ayının gəlişinə bağlı fətva verir. Fətvada vurgulayır ki, vurgulanır ki, Azərbaycanda Ramazanın ilk günü may, aprelin 25-ində olacaq. Niyyət axşamı aprelin 24-dən 25-inə keçən gecə. Qədir gecələri mayın 12-si, 14-ü, 16-si, 18-i, 20-si aralığında Ramazan bayramının ilk günü isə mayın 24-ündə olacaq. Canlı. Bir. Canlı. Ön. Fes. Da. Bay. Daha. Yorum. İmadil alt çizgi 91. Çox sağ olun. Siz yaxşı olun. İmadil alt çizgi 91. Eladi hava. Siz de yaxşı olun. Teşekkürümü bildirirəm. Koronavirusun indi bilməm yaşı neçədir imadilin ama ki yəqin ki yeni yetmə və yaxud da aşağı yaş bölgüsündə deyil yaşı. Hər halda özümün canı nədir? Evdə qal, evdə qala qoşulur mu? Məktəbdə oxuyursan məktəblər yoxdur, universitetdə yoxdur. Universitetdə oxuyursan universitetlər yoxdur. Onlayn dərs var və sər və laxır. Hər halda bilmirəm amma evdə qala yəqin kəmin eləyir və evdə qalıb nələr eləyir? İmadil. İmadil alt çizgi 91. Çox sağ olun. Siz yaxşı olun. Yorum. Seçenek. Da. Bay. Da. Bey. Ön. Can. Bir.
Əziz dostlar, siz də sağlamlığınıza görə evdə qalırsınız, yaxınlarınızı, doğmalarınızı, ölkənizi düşünərək evdə qalırsınız. Bir şey qalmayıb artıq. Yəni mayın 4-ü sonuncu gündür. İlk dərslərin ilk günü isə Təhsil Nazirliyi mayın 4-ü vurğulayıb və bundan sonra karantin rejiminin uzadacağını da gözləmirəm. İnanmıram, bu həm ölkə iqtisadiyyatı üçün, həm ölkə üçün heç də xoş olmayan bir şeylərdir. Vacib sanksiyalardır ölkə üçün. Metrolar işləmir, restoranlar, kafeler işləmir. Ticaret obyektleri işlemir. Bu ülkeye kazanç getiren hal değil. Aslında serhatlar bağlıdır, hava yolu nakliyatı bağlıdır vesaire ve ilahır. Nezir Allah ki sağlananların sayı yolkanlar sayından da çoxalır. Düşünürüm ki koronavirüsle bağlı artık tehlikeli prosedür geride kalıp pik noktaya doğru finişe doğru yakınlaşırıq. Canlı. Ön daha yorum. İmadil alt çizgi 91. Çok sağ olun. Siz yakışı olun. Yorum. O yüzden de yavaş yavaş bu korona belasını inşallah gözümüzden uzaklaştıracağız. Şey canlı. Ön daha bakıyorum. İmadil alt çizgi 91. Çok sağ olun. Siz yakışı olun. İdmanda Instagram sayfası ve İdmanda Yüzde Defam YouTube kanalı vasıtasıyla canlı yayımızı izlediniz dostlar. Haftanın 6 günü saat 20 defa İzmir vasıtasıyla Space Radyosu'nda ülkenin haftanın 6 gün yayımlanan 6 ildir faaliyet gösteren yegane İdman layihəsini dinleyirsiniz Radyo Space'de sadece korona ile bağlı indi biz. Bir ay yaxındaki programımız yoxdur. İnşallah ayın sonlarına doğru programımızı sizə təqdim edəcəyik. Yenidə maraqlı mövzular, maraqlı yarışlar, maraqlı qonaqlar, maraqlı söhbətlər, diskussiyalar hamısı idman defrində olacaq. İmadil alt çizgi 91. Çox sağ olun. Siz yaxınlıyorum. Odur ki, İdmanda Instagram, İdmanda 100 defa YouTube kanalında yaxına izləyin ki, nə vaxt yayımda olacaq biləsiz. Və hər halda saylı günlər qalıb, mənə qaldıysa mən çox darıxmışam sizlər üçün həqiqətən. İnşallah ki də qovuşma günümüz uzaqda deyil. Mən buna ümid edirəm və inşallah biz qovuşacağıq. İnşallah biz qovuşacağıq və bir yerdə də proqramlarımızda olacaq əziz dostlar. İmadil alt çizgi 91. Çok sağ olun. Siz yaksınıyorum. Seçenekleri düzenle kullanın. Yavaş yavaş canlımızı bağlayıram. Özünüzden muğayyat olun. Davet, ses, ön, can, bir, bitir. Salamat kal ülkem. Canlı videoyu bitir.